Anacan, mənim üçün layla çalmışsan, qəlbimdə arzular açıb gül çiçək. Sən bu arzulardan qüvvət almışsan, bilirəm dolduqca mən boya başa. Qəlbində arzular göncələnibdir, yaşa əziz ana, səni yüz yaşa. Laylanla dünyaya nur ələnibdir. Martın 8-də utancaq bir sevinç var bugün sənin üzündə. Səninki ad günündür, ay dost, utanmaq nə üçün? Analar bayram edər, oğullar doğulan gün. Gəlin bir şəkil çəkək, şəkildə çiçək çiçək. Çiçək üstə kəpərdən qanadını çil çiçək. Sonra gözəl rənglər müəllimə fay edək.